Təmirli, keyfiyyətli, rahat və geniş evlərə sahib olmaq hər bir insanın arzusudur. Kristal Abşeron MTK sizin arzularınızı reallaşdırmaq üçün ən gözəl şansdır. MTK-nın ucaltdığı binalar bütün standartlara tam olaraq cavab verir. Binaların qarşısına asfalt örtüyü çəkilib, qazon salınıb, müxtəlif dekorativ ağaclar və gül kolları əkilib. Ətraf ərazi küçə işıqları ilə işıqlandırılıb. İnsanların asudə vaxtlarının səmərəli keçirmələri üçün həyətyanı ərazidə çardaqlar düzəldilib. Binada həmçinin fiziki qüsurlu şəxslər də unudulmayıb. Onların binaya rahat daxil olmaları üçün hər cür şərait yaradılıb. Həmçinin 50 maşın üçün yeraltı avtodayanacaq da yaradılıb. MTK o cümlədən müasir standartlara cavab verən qazanxana sistemi ilə də təchiz olunub. Yağış sularının rahat şəkildə kənarlaşdırılması üçün ərazidə küvetlər salınıb. İnsanların təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə hər binada, bloklarda, liftdə, mərtəbələrdə təhlükəsizlik kameraları quraşdırılıb. Həmçinin Kristal Abşeronun ucaltdığı binalar, kabel televiziyası, internet və telefon xətləri ilə təchiz olunub. Binada təhlükəsizlik xətləri və havalandırma sistemi də quraşdırılıb. Binanın interyeri isə insanı valeh edir. İtaliyadan gətirilmiş divar üzlükləri, Belarusiya qapıları, İspaniya kafeləri, Almaniya istehsalı parketlərin hamısı yalnız bir ünvanda. Kristal Abşeron MTK-da. Həmçinin su, qaz, işıqla təmin olunub. Şəmsistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.